Tiblisi prospektindən 20 yanvar dairəsi istiqamətində avtobus zolağı çəkiləndən sonra burada belə mənzərə yaranıb. Sərnişin götürməyə çalışan taksi sürücüləri yolun hərəkət hissəsində dayanırlar ki, bu da öz növbəsində tıxacın yaranmasına səbəb olur. Sumqayıt istiqamətində gedən sərnişinlər isə yaranan vəziyyətdən heç də razı görünmürlər. Birdən-birə belə şeyləri yox eləməyin nəticəsi ağır olur. İndi hələ ki məktəb açılmayıbdır. Məktəb açılandan sonra tələbələrin özü də 80%-i Sumqayıt uşaqlarıdır. Bunlar nətər olacaq? Əlavə niyə artıq yol pulu verməliyəm, çeriz-çeriz getməliyəm, yəni hər dəfə bir marşrut dəyişməliyəm? Yanvar metro stansiyasının ətrafından keçən yolda avtobus zolağı çəkiləndən sonra əksər sərnişinlər eyni şikayət edir. Sumqayıt istiqamətində getmək istəyənlər məcburən yolun hərəkət hissəsində dayanan taksilərə minməli olurlar. Bu da onların həyatı üçün təhlükə yaratmaqla yanaşı, digər nəqliyyat vasitələri üçün də problemə çevrilir. Nəticədə yol boyunca uzanan tıxac yaranır. Bizə lazım olan yeganə şey normal transportdır. Kimsə çörək pulu qazanırdı, burada həm bizə evə aparırdı, həm evinə çörək pulu aparırdı, onlar da kəsiblər. Biz bu belə axşama kimi uşağımız üzümüzə həsrət qalıb. Mən çox xahiş edirəm, kim baxırsa bu işə, bizə bir dənə normal transport təşkil etsinlər, biz gedək evimizə çataq, biz başqa bir şey istəmirik. Sabah bir gün məktəb başlayır, millət burada biabırçılıq olacaq. Yani, biz sabah 5-dən sonra gəlimdən çəkiliş edin burada, görün nə vəziyyətdədir bura. Çox, çox pis vəziyyətdədir, millət asfaltın ortasında qalır, hamısı evə getmək istəyir, qocası, cavanı, gəlini, uşağı, bu vəziyyət budur. Xırdalan, Masazır, Sumqayıt və bu istiqamətdə yerləşən digər yaşayış məntəqələrinin sakinləri günün pik saatlarında nəqliyyat vasitələrindən istifadə edə bilmədikləri üçün şikayətlənirlər. Mütəxəssislər isə hesab edirlər ki, Bakı Beynəlxalq Avtovağzalından Sumqayıt vağzalına açılan marşrut xətti daşımada yaranan yüklənməni azaltmayacaq. Onlar daha səmərəli variantların olduğunu hesab edirlər. Baxış dəyişməlidir, yanaşma dəyişməlidir. Yenə də Sumqayıtın bir neçə nöqtəsindən Bakının bir neçə nöqtəsinə sərnişin daşımalar təşkil olunmalıdır. Təhlillər aparılmalıdır, sərnişin axınları qiymətləndirilməlidir, yoxlanılmalıdır. Bakı ilə Sumqayıta, Bakı ilə Şamaxı, Sumqayıt ilə nə bilim, Xaçmaz kimi baxmaq olmaz. Tam başqa bir şeylərdir. Burada daşımalar nöqtədən nöqtəyə olmalıdır, müxtəlif nöqtəyə. Vağzaldan vağzala daşımadan söhbət gedəməz. Yerüstü Nəqliyyat Agentliyindən isə bildirildi ki, 20 yanvar metro stansiyası istiqamətində avtomobillərin xaotik dayanması, habelə paytaxtdan əsasən Sumqayıt istiqamətinə hərəkət edən qeyri-müntəzəm avtobusların hərəkəti Tiblisi prospektinin bu hissəsində günün istənilən saatında ciddi tıxaclara səbəb olurdu. Bu, eyni zamanda müntəzəm avtobus marşrutlarının fəaliyyətinə də maniyə yaradırdı. İki şəhərin avtovağzalını birləşdirən müasir komfortlu ekspres avtobuslar fəaliyyət göstərir. 11 dəqiqə hərəkət intervalı ilə reysə çıxan avtobuslar Bakı-Sumqayıt şosesində yaradılan xüsusi hərəkət zolağı ilə hərəkət edir. Eyni zamanda qeyd edək ki, başlanğıc və son dayanacaq arasındakı məsafəni avtobusla cəmi 25-30 dəqiqə ərzində qət edir. Qeyd edək ki, ekspres avtobuslarla yanaşı Bakı-Sumqayıt istiqamətində gündəlik olaraq müntəzəm marşrut xətləri üzrə 21 avtobus da sərnişinlərə xidmət göstərir. Şamaxinka adlanan ərazidən keçməklə Xırdalana 119 və 135, Masazıra isə 525 nömrəli avtobuslar hərəkət edir. Qasım Xuluqlu, Ülvi İsmailov, Səfər Nəzirov, İTV Xəbər.